müasir Azərbaycanımız dünyada öz uğurları ilə tanınır. Təbii ki, bu uğurlarda biz gənclərin də rolu heç az deyil. Bu yaxınlarda çox önəmli bir beynəlxalq tədbirə daha ev sahibliyi eləyəcəyik. Və söhbət 4-cü İslam Həmrəylik oyunlarından gedir ki, o Həmrəylik oyunlarının əməliyyat komitəsinin üzvləri bugün bizim qonaqlarımızdır. Az sonra siz də onları tanıyacaqsınız. Dəyərli qonaqlar, xoş gəlmişsiniz. Sizi burada qonaq etmək çox xoşdur bizə, amma bir İslam oyunlarının öz bir ənənəsi var. Biraz istərdim bu ənənədən və Azərbaycana qatacağı töhfədən başlayaq sizlə söhbətə. Çox sağ olun verilişə dəvətinizə görə və Media Əməliyyatları Şöbəsinin rəhbəri olaraq demək istəyirdim ki, biz ilk növbədə bütün həm təşkilat komitəsi olaraq, həm də oyunların işıqlandırılması baxımından çalışdığımız odur ki, həm Azərbaycanı dünyaya tanıtmaq, istər Avropada, istər Şərq dünyasında, istərsə də İslam dünyasında tanıtmaq. Eyni zamanda bizim tək belə ölkə olaraq yox, həm adətlərimizi, həm mədəniyyətimizi, həm idman mədəniyyətimizi və həmçinin dünya ictimaiyyətinin diqqətini bura cəlb eləmək, xarici qonaqları cəlb eləmək və ümumiyyətlə Azərbaycanı diqqət mərkəzində saxlamaqdır. Nə gözəl. Bəs bu oyunların ümumiyyətlə ənənəsi nədən ibarətdir və Azərbaycan üçün hansı töhfəsi gözlənilir? Bu haqda kim məlumat verə bilər? Məlumat verə bilərəm. Oyunların ənənəsi əsas ondan ibarətdir ki, adından göründüyü kimi İslam həmrəyliyi oyunlarıdır və əsasən İslam ölkələrinin idmançıları və İslam ölkələrindən gələn nümayəndələrin qatıldığı bir tədbirdir. İdman tədbiri olsa da, lakin əsas məqsəd heç də sırf idman əməliyyatları idman baxımından tanıtmaq deyil. İslam ölkələrinin mədəniyyətini düzgün formada təbliğ etmək, İslam ölkələrinin insanlarını, onların bütün baxışlarını təqdim eləməkdir. Yəni, tək idman bir tədbir olaraq yox, sosial və hər tərəfli bir tədbir kimi tanıtmaqdır. Və 100 günə yaxın bir zaman qalıb, vaxt da azalır. Mən bilmək istərdim, işlər necə gedir, kim bu haqda məlumat verə bilər? Bilirəm ki, hamı verə bilər, çünki hər kəsin öz bir məsuliyyəti var bu oyunlarda, amma kimdən başlaya bilərik? Əslində, hər departamentin özünə görə, necə deyirlər, iş prosesi davam edir. Biz Mətbuat Əməliyyatları Departamenti olaraq, yəni, mətbuatın işləməsi üçün tam şəraitin yaradılması üzərində çalışırıq hal-hazırda. Planlaşdırma işi gedir, yəni mətbuatın tam rahat bir şəkildə bütün media nümayəndələrin, bura həm fotoqraf, həm yazılı mətbuat, həm operatorlara nəzərdə tuturuq. İş şəraitinin masalarından tutmuş tribunalara qədər, foto mövqələrinə qədər, həmçinin meydança daxili foto mövqələrə qədər hamısının təşkilatçılıqla məşğuluq hal-hazırda, planlaşdırma ilə məşğuluq. Digər departamentdə. Digər departamentdə, məsələn, könüllər departamentdə. Artıq burada iki təmsilçi varsa, bu özü bir şey deməkdir. Könüllərin demək seçiminə başlayıb, haçan başlayıb, haçan bitəcək. Bizdə könüllər üzrə proqram oktyabrın ortalarından etibarən elanı verildi və çox qısa müddət ərzində 12.500 nəfər könüllü qeydiyyatdan keçdi. Və bizdə iki aydan az bir müddət ərzində biz, yəni, məcbur qaldıq ki, qeydiyyatı dayandıraq, çünki maraq çox idi və 12.500 nəfər könüllüdə müxtəlif sahələr üzrə müsahibələrdən keçməsi davam edir. Bu, fevral ayının sonuna kimi davam edəcək. Müsahibələr İdman Akademiyasında, Bədən Tərbiyəsi və İdman Akademiyasında keçirilir, orada könüllər mərkəzi mövcuddur. Bununla yanaşı, bizdə sırf könüllərin həm şəxsi, həm peşəkar inkişafı üçün bir sıra tədbirlər proqramımız var və bunlara da fevral ayından artıq tam olaraq start veriləcək. Belə ki, bizdə müxtəlif sahələr üzrə təlimlər keçiriləcək könüllər üçün, kommunikasiya, nativlik təlimləri, eyni zamanda liderlik, idarə etmə, kariyera və s. sahələr üzrə təlimlər olacaq. Eyni zamanda bizdə hazırlıqlar gedir könüllərin sırf həm vaxtının səmrəli keçirilməsi üçün müxtəlif yarışlar təşkil edirik və bu yarışlar da may ayına kimi davam edəcək.
Bizdə səfir könüllərimiz də burada tam olaraq İslam həmrəyli oyunlarının simasıdırlar və onlar müxtəlif tədbirlərdə, yarışlarda iştirak edirlər. Onlar özləri haqqında da məlumat verə bilərlər. Mütləq verəcəklər və nə üçün, ümumiyyətlə, nə bunları motivasiya edib ki, onlar bu oyunlarda könüllü olmasıdır. Sizə mütləq danışacaq, amma biraz digər departamentlərin işləri ilə də tanış olmaq istəyirik yaxından. Thank you very much for the invite to be here. The preparations are going very well. Dəvət etdiyiniz üçün təşəkkür edirəm. Hazırlıqlar çox yaxşı gedir. Oyunların başlanmasına 4 ay qalıb. Komanda fantastik işlər görür. Amma hələ görüləsi çox işimiz var. Düşünürəm ki, işimizin öhdəsindən yaxşı gəlirik. Qarşıdakı zamanda daha çox bildirişlərimiz, elanlarımız, yeni illərimiz olacaq. Qulaq. Emin bəy, siz... Çox sağ olun, veriliş dəvət etdiyiniz üçün. Çox xoş. Öz tərəfimdən qeyd eləmək istəyirəm ki, biz hal-hazırda atıcılıq idman növündə hazırlıq çox yaxşı gedir və Mark qeyd elədiyi kimi oyunlara 4 aya yaxın vaxt qalıb və atıcılıq növündə biz çoxlu idmançı gözləyirik. Təxmini bir 300-350 nəfər idmançı gözlənilir, idmançının iştirakı gözlənilir. Bizim bilirsiniz ki, atıcılıq kompleksimiz 2015-ci il Avropa oyunlarından qabaq, xüsusilə Avropa oyunları üçün tikilmiş bir kompleksdir və kompleks tam olaraq bu oyunlara hazırdır. Yenə öz tərəfindən qeyd eləmək istərdim ki, bu atıcılıq növlərində, 19 atıcılıq növündə yarışlar keçirəcək. O yarışların 15 növü fərdi növdür və 4 komanda növü olacaq. Komanda növləri də bu İslam oyunlarında bəlkə ilk dəfə olur. Bu mix team komandaları olacaq. O da həm hər komandada bir kişi, bir qadın iştirak edəcək. Azərbaycan hansı növlərdə təmsil olunacaq qeyd elədiniz? Azərbaycan demək olar ki, bütün 19 növünün 15-ində təmsil olunacaq. Nəyə görə? Çünki bizdə hal-hazırda bu veriliş də gənclər barəsindədir və bizdə hal-hazırda milli komandada daha çox gənc idmançılara üstünlük verilir. O idmançılar, ona görə də bu İslam oyunlarında idmançıların çoxsu çox gənc idmançılar olacaq. Onlardan düzdür, bəziləri hal-hazırda Avropa və dünya çempionatlarında ilk onluğa yer qazanmış idmançılar da var və təzə yarışa başlayanlar idmançılar da var. Amma yenə də biz əlimizdən gəlini eləyirik həm federasiya tərəfindən, həm də ki Gənclər İdman Naziri tərəfindən ki, bu idmanda getdikcə daha gənc, çoxlu gənc idmançılar olsun. Uğurlar arzulayırıq sizə həmçin işinizdə. Kamran, bəs neçə idman növü olacaq oyunlarda və bu oyunları dünya Avropa çempionatlarından nə fərqləndirir? Artıq 50-dən çox ölkə öz iştirakını təsdiqləyib və bu da bildiyiniz kimi 4-cü İslam həmrəyli oyunlarıdır və indiyə qədər digər İslam həmrəyli oyunlarında statistikasını nəzər salsaq, görərik ki, ən çox iştirakçı ölkə təsdiqlənmiş, yəni siyahı bu dəfə qeydə alınıbdır. Və bu da onu göstərir ki, dünya ictimai və ümumiyyətlə İslam dünyasının, İslam ölkələrinin və tək İslam ölkələrinin yox, bütün dünya ölkələrinin bu oyuna marağı çox yüksək səviyyədədir. Ən azından bunu onların iştirakı təsdiqləyir. Yerli idmançılarımıza gəldikdə onlar mən əminəm ki, tam qüvvəsində çalışır. Çünki ən azından biz bu yarışlara ev sahibliyi edirik və əlimizdən gələn edəcəyik ki, ən yüksək səviyyədə təşkil olsun və ən yüksək sıralarda olaq. İştirakçı ölkə adlarından başqa bu oyunları digər oyunlardan, çempionatlardan fərqləndirən məqam varmı? Digər belə beynəlxalq turnirlərdən fərqləndirən məqam, məsələn, Avropa oyunlarına müqayisə edə bilərik. Avropa oyunlarında bizdə futbol yarışları yox idi. Amma hal-hazırda futbol yarışları var, hansı ki orada beynəlxalq FIFA standartları, UEFA standartları tətbiq olunur. Və bu standartlar da, belə deyək, dünya səviyyəsində, beynəlxalq səviyyədə tanınan standartlardır. Və ümumiyyətlə, bu standartların tətbiq olunması və orada fəaliyyət göstərəcək işçi heyəti olsun, istərsə könüllülər olsun, bütün hər kəs bu standartlarla tanış olub, onların qazanacağı praktika onlara gələcəkdə də digər işlərdə kariyera imkanları açır və böyük təcrübə qazandıracaq. Bəs tənə varmı belə könüllülərlə bağlı xüsusi standart ki, biz İslam oyunlarında o standartlarla uyğun hərəkət eləyəcəyik və təcrübə qazanacaq? Yəni Avropa oyunlarından fərqləndirən cəhət odur ki, yeganə bizdə ərəb dilli, yəni ərəb dilini, fars dilini bilən könüllülər də tələb olunur. Sırf milli olimpiya komitələrindən işləmək üçün.
Ama ümumilikdə tələblər eynidir. Yəni 16 yaşdan yuxarı olmalıdır. Yəni hər bir gənc kimlər ki həvəslidir, bu işdə marağı var, onlar yəni iştirak eləyə bilərlər. Aha, çox gözəl. Pirim, bu sual tam sizədir. Ümumiyyətlə media ilə əlaqələr, istər oyunlara qədər, istər oyunlar vaxtı necə tənzimlənəcək? İlk öncə media əməliyyatları deyəndə həm biz Avropa oyunlarından yəni çalışırıq bir yerdə kameranın. İlk öncə gələndə bu işə necə deyim, müraciət eləyəndə Azərbaycanda media əməliyyatları deyəndə hamı baxırdı ki, yəni bu nədir belə, yəni media, hamı başa düşür ki, sən jurnalistsən. Nəsə məqalə yazırsan. Baxdım, media nəyi? Əməliyyatları. Əməliyyatları, hə. Aha. Ancaq media mələkləri dedikdə... Media mələkləri belə eşitdim mən birim. Hələ mələklər də demək olar. Olar, sizə mələk də demək olar. Biz planlayırıq, biz yəni jurnalist deyilik, biz fotoqraflar üçün, yazılı mətbuat üçün, qeyri yayım hüququ olan yayımçılar üçün, kameramanlar üçün iş şəraitini qururuq. Yəni, bura nə daxildir? Fotoqrafın mövqəyi olmalıdır. O həmin mövqəyi biz planlaşdırırıq, harada olacaq, meydançada, tribunada. Və yaxud yazılı mətbuatın iş şəraiti olmalıdır, stol olmalıdır, internetə qoşulmalıdır, kabel olmalıdır, yəni bu xırda məqamlar. Bütün iş şəraitinin qurulması, tam şəkildə, rahat şəkildə işləmək üçün bütün otaqların qurulması, müsahibələr otaqlarının qurulması, bizdə qurulması, yəni media əməliyyatları məşğul. Bundan əlavə, bizdə iZone var, hansı ki bizim innovativ, necə deyim, innovativ bir müsahibə zonamızdır. Harada ki, xüsusi oturacaqlarla təmin olunub və rahat bir şəraitdə həm mətbuat nümayəndəsi, yazılı mətbuatda təbii ki, həm də fotoqraflarda iştirak edə bilər. Atletdən rahat bir şəraitdə oturaraq müsahibə ala bilir. Və bu da Avropa oyunlarından bizə mirasdır və hal-hazırda yenə də İslam oyunlarında biz onu tətbiq edəcəyik. Və oyunlar zamanı isə bu oyunlara qədər olan bütün planlaşdırmadır. Və oyunlar zamanı artıq biz həm volontyorlarımız var kifayət sayıda, əsas bizim necə deyirlər, aparıcı kütləmiz. Bəli, bəli. Və təbii ki, öz işçilərimiz var hansı ki. Və onlar da artıq Avropa oyunlarında daha çox üstünlük təşkil edir xaricilər. Hal-hazırda əsas kütləni təşkil edəcək. Demək olar ki, 95% yerli... Bu da önəmli bir məqamdır, deyilsin mi? İxtisaslaşmış əməkdaşlarımız. Nə gözəl. Həm yerlilərimiz çalışacaq bizdən bir yerdə. Aha, və onlar buradadırlar. Xoş gəlmişsiniz, əziz dostlar. Və ilk olaraq soruşum, nə sizi motivasiya elədi? Ümumiyyətlə, Bakı 2015-də olmuşsunuz mu? Və ümumiyyətlə, bu oyunlara nə sizi motivasiya elədi ki, könüllü olmaq istəyirsiniz? İlk öncə Bakı 2015-dən bu yana qoşulduğumuz Pre-Games komandasında xüsusi bir motivasiya var ki, biz hər zaman təmsil etmək üçün, ilk öncə hansı yarışların keçirilməsinə asılı olmaq, həmin yarışlarda Azərbaycanı təmsil etmək üçün başvururuq. Və burada motivasiya olan ilk dəfə də ölkəmizə keçilir və demək olar ki, dördüncüsü isə ölkəmizi bu yarışlarda daha da yüksək təmsil etmək üçün fikirləşirdik ki, Bakı 2015 zamanı hər kəsində qeyd etdik ki, könüllər bir tarix yazdılar və bu tarixi davamlı etmək istəyirik artıq burada. Və əsas isə kimi də, yəni motivasiyamız bu bizə səbəb oldu ki, gələk burada iştirak eləyək, bacardıqlarımızın daha da artıq edə biləcəyimizi göstərməkdir hər kəsə bizim əsas məqsədimiz. Maraqlıdır. Və sizin? Mən də eyni qaydada, yəni əsasən dostlar qazanmaq, qazandığım dostlarla yenə də bir yerdə olmaq və öz bildiklərimi daha da artırmaq, məsələn, ingilis dilimi istifadə eləmək. Əslində, nə qədər gözəldir, düzdürmü? Könüllünün motivasiyası nə qədər sadə və gözəldir, düzdür? Bir də ki, siz bak 2015-də olmuşsunuz könüllü. Amma çox könüllülər var ki, istəyirlər olmaq, amma onların heç bir təcrübəsi yoxdur. Bunlara yanaşma necədir və bu balans necə təyin olunur? Təbii ki, sizə faydalıdır təcrübəsi olanla işləmək, amma siz balansı necə qorumusuz, faiz varmı sizin əlinizdə? Hər hansı bir qayda qoyulmayıb ki, sırf Bakı 2015 və yaxud da Formula 1 təcrübəsi olan könüllülər cəlb olunacaq. Biz oktyabr, noyabr, dekabr aylarında bütün universitetlərdə təqdimatlar keçirdik və təqdimatlar zamanı da bildirirdik ki, kimin ki marağı var, könüllü olmaq istəyir, təcrübə qazanmaq istəyir, yəni hər bir kəs müraciət eləyə bilər. Və əlbəttə ki, aralarında təcrübəli olanlar da var və yaxud da ilk könüllü təcrübəsi keçəcək olanlar da var. Amma hər hansı bir əlbəttə ki, qayda yoxdur, hər kəs rahat şəkildə, yəni, könüllü kimi işləyə biləcək. Aha, çox gözəl. Mark, bəs sizin ümumiyyətlə bir ekspert kimi, xarici ekspert kimi nə tövbəniz olacaq
hazırda işlədiyiniz sahələr? We've looked to try and include sports that is representative of the whole of. Biz idman növlərini seçərkən çalışmışıq ki, Azərbaycana aid ənənəvi idman növləri ilə yanaşı yenilərini də əlavə edək. Bunların əksəriyyəti sizin cəmiyyət üçün çox da populyar deyil. Məsələn, uşu kimi. Ümumiyyətlə, proqramın elementləri tamamilə yeni, innovativ və maraqlı olmalıdır ki, izləyənlər üçün də maraqlı olsun. Əksər komanda üzvləri azərbaycanlılardır. Bu təcrübə Avropa oyunları zamanından qazanılıb və İslam Əmirəliyi oyunlarında da biz bu bazadan istifadə edəcəyik. Buna qədərsə bacarıqlı, məhsuldar olan gənclərin işə adaptasiyası ilə məşğuluq. Benefit out of the Islamic Games experience. Aha. Clear, thank you. Emin bəy, təcrübəli könüllülər də olur ki, siz sora bilmirəm, onları seçirsinizmi, cəlb eləyirsinizmi? Ümumiyyətlə, beynəlxalq layihədən layihəyə komanda ki formalaşır, artıq işçilər komandası, onların bir hissəsi də bir zamanlar könüllü olmuş şəxslərdir. Bu sistem necə işləyir? Siz bu sistemlə çox yaxından tanışsınız, ona görə artıqla bu sualı sizə verə bilərəm. Bəli, bizdə atıcılıq idman növləri üzrə 2014-cü ildən bugünkü günə qədər çoxlu beynəlxalq yarışları keçirib. Ənənəvi yarışlar bu Heydər Əliyev Grand Prix-dir. 2014-cü, 15-ci, 16-cı illərdə keçirib. Dünya kubuklar, dünya kubuğu finalları, Avropa oyunları və bu bütün bu yarışlarda bizim federasiya çoxlu könüllər cəlb eləmişdi bu yarışlar üçün. Və yarışlar keçən vaxtı Beynəlxalq Atıcılıq Federasiyasının texniki nümayəndələr, bizdə işləyən könüllərin bəziləri çox yaxşı qiymətləndiriblər və bizə gələn, onlardan gələn feedbacklərdə gələcəkdə bəzi könüllərin işə daha yaxından cəlb eləməyə tövsiyə olunur. Keçən illər bizdə könüllü kimi işləyən uşaqlar bu illəri İslam oyunları əməliyyat komitəsində işə cəlb olunublar və bu da özü də bir müsbət bir haldır ki, bu gənc uşaqlar yaxşı bir könüllü kimi işləyərək yaxşı təcrübə qazanıblar və Beynəlxalq Atıcılıq Federasiya texniki nümayəndəsi və yaxud bizim federasiyasının rəhbərliyi tərəfindən qiymətləndiriliblər və hazırda bir işə cəlb olunurlar. Nə gözəl, sevindiricidir. Əslində, bu onların başqa bir motivasiyasıdır. Mediyada mütləq danışmalıyıq, akreditasiyada mütləq danışmalıyıq. Məsələ nə yerdədir? Proses necə irəliyir? İlk dəfə olaraq o verilişdən bildirmək istəyirik ki, biz tezliklə, yəni yanvar ayının 16-sından etibarən media nümayəndələrin akreditasiyası prosesini açıq elan edirik və yerli və beynəlxalq mətbuat nümayəndələrini qeydiyyatdan keçməyə dəvət edirik, oyunları işıqlandırmağa dəvət edirik. Akreditasiya prosesi yanvar 16-sından etibarən açıq elan olunacaq və mart ayının 31-nə qədər davam edəcək. Bu müddətdən sonra müraciətlər qəbul olunmayacaq təəssüf ki, çünki müəyyən prosedurlar var, o qaydalar keçməlidir və kifayət qədər vaxt yoxdur. Ancaq martın 31-nə qədər müraciət edənlər hər bir kəsin müraciətinə baxılacaq. Mətbuat nümayəndələri 3 kateqoriya altında qeydiyyatdan keçəcək, yazılı mətbuat, fotoqraflar və rəsmi yayın hüququ olmayan televiziya şirkətlərinin işçiləri. Hər üç kateqoriyanın özünə məxsus xüsusi üstünlükləri və onların idman obyektlərində fəaliyyət göstərəcəyi məkanlar var. Lakin əgər kimsə onun kateqoriyasının imkan verdiyi fəaliyyət xaricində də fəaliyyət göstərmək istəyirsə, məsələn, hər hansı bir yazılı mətbuat nümayəndəsi eyni zamanda fotoqraf kimi fəaliyyət göstərmək istəyirsə, bu zaman idman obyektində bizim media mərkəzinə yaxınlaşır və oradakı əməkdaşlar ona istər əlavə kartın verilməsi, istər foto önlüyün verilməsi, istənilən sahədə onlara yardım edib, onların fəaliyyətini asanlaşdırmağa, onlara kömək olmağa dəstək göstərəcəklər. Nə gözəl. Çox sağ olun məlumat üçün. Və mən marka dönmək istəyirəm ki, Azərbaycan təcrübəsində bu oyunlar üçün siz nəyi müşahidə elədiniz? Bizdə nə yaxşı idi, çox uğurlu bir təcrübə kimi var idi, nəyi qatmalı oldunuz? So I think from existing skills that were available from Baku 2015 sports event. Mən düşünürəm ki, Bakı 2015-də qazanılan bacarıqlar bugün gənclərə təşkilat komitəsinin bir parçası kimi işləməyə yaxşı təsir edib. Amma komanda hələ öyrənməlidir. Planlaşdırılan hər şeyin ən yaxşı formada həyata keçirilməsi üçün bu vacibdir. İdman proqramı haqqında isə demək olar ki, fərqli, fantastik planlamalar var. Ona görə də bu komandanın bir parçası olmaq mənə xoşdur. Bu çox gözəl bir təcrübədir. Eyni zamanda bu Azərbaycanın iqtisadiyyatı üçün də əla şansdır.
Düşünürəm ki, bu mövzuda İslam oyunları ən yaxşı nümunələrdən biri olacaq. And is looking to do the best that it can and I think the Islamic games will be an example of that. Bəs ən böyük çətinliyiniz nədən ibarət oldu? The biggest challenge that you faced? I think the biggest challenge we face is ensuring that we Düşünürəm ki, yaxşı mühit yaratmağımız atletlərin performansına da təsir edəcək. Doğrudur, bu mühiti yaratmaq heç də asan deyil. Amma biz bilirik ki, İslam dünyasında olan idmançıların bir araya gəlməsi onlar üçün çox önəmlidir. Elə buna görə də biz ən ideal mühiti yaratmaq üçün çox gərgin rejimdə çalışmalıyıq. Onlar istər atletlər kəndində, istər digər yerlərdə, lap küçələrdə belə özlərini xoşbəxt hiss etməlidirlər. Süper. Tərənə, könüllülərlə bağlı vermək istədiyiniz bir mesaj onlara, bir çağırış var mı son olaraq? Demək, hal-hazırda biz istedadını göstər müsabiqəsini elan eləmişik. Bütün Bakı 2017 könüllülər proqramına qeydiyyatdan keçən hər bir şəxs üçün. Və kimin ki istedadı var və bunu nümayiş etdirmək istəyirsə, biz də qeydiyyatdan keçib, yəni qoşula bilər və öz istedadını nümayiş etdirə bilər. Harada fayda olacaq bu nümayiş? Yəni siz bunu kəşf elədiniz, harada istifadə olunacaq? Demək, bu sırf festival xarakterli bir müsabiqə olacaq. Və burada hər kəs öz istedadını göstərəcək ki, bu rəqs ola bilər, mahnı ifa etmək ola bilər hənsi bir çalğı alətində. Və yaxud da əl işləri varsa bunun nümayişi ola bilər. Bütün bunlardan ibarət, yəni sırf könüllərə məxsus olan bir istedad yarışı kimidir. Maraqlıdır məncə. Bəli, və ilk və burada münsiflər heyəti olacaq, xarici və yerli nümayəndələrdən ibarət olan və onlar ilk 3 qalibi seçəcəklər ki, kimlər daha çox istedadlıdır deyək. Aha, nə gözəl. Uğurlar arzulayıram bütün könüllülərə və onunla işləyən şəxslərə. Son olaraq mesajımız var mı? Son olaraq mesajımız var media nümayəndələrinə. Ətraflı məlumat üçün baku2017.com web saytına daxil olaraq ətraflı məlumatı akreditasiyaya bağlı əldə edə bilərsiniz. Və hətta bütün İslam oyunlarının necə gedir proses, nələr baş verir, nələr çatışmır, nələr olacaq, bizi nə gözləyir, bu haqda məncə saytda məlumat ala bilər hamı. Və çox sağ olun gəldiyiniz üçün, çox informativ, xoş söhbət oldu. Bax belə gənclər, bugün bir daha əmin oldum ki, bizi qarşıda həqiqətən də çox önəmli bir tədbir gözləyir. Bu tədbir yalnız ölkəmiz üçün yox, hər birimizin həyatında xüsusi rola malik olacaq, tədbir kimi yadda qalacaq, buna əminəm. Bunun üçün kimin öhdəsinə nə düşür, bunu siz məndən daha yaxşı bilirsiniz. Mən isə onu bilirəm ki, bugünlük mən sizlə artıq sağollaşmalıyam. Sonda Lady Shar'ın mağazalar şəbəkəsinə və MM Salona təşəkkür edirəm, hələlik!